Salam əziz şagirdlər. Buraxılışlı tipli, deməli, sınaqlardan birinə baxaraq başlıq sualımıza. Dəm bağlayıcı fardsa, müqavimət dərəcəsi işləndirgən mürəkkəbə yer lazımdır. B variantı adi dərəcədir. C variantda Borinq içəcəldə ərlədi zənməz. Mons üstünlükdür, mons üstünlükdür. Morsə müqavimət dərəcəsi hesabımız olmuş olur A variantı. Növbəti sualımıza baxaq indi. <coughs> Burda nə işlədəbdim? Düzün variantı istəyir, istəyir bizdən. Floor un sözü salmiyen isimdir. Salmiyen ismin təcxbərin işlər. Amma verb cəm xəbərdə oncu qədər bir səfdir. Biri çıxırıq, ac etdi, c etdi. İkinci tərəfdə polis, həkimcə də olan isimdir. Cəm isim cəm xəbərlə işlər. Amma iz təcxbərdir. Oncu qədər 2 səfdir. İkilərdə çıxırıq variantlardan cavab olur 3 4. Nambrofun xəbəri həmişə cəmdə olar. Qrow cəm xəbər. Qrowing əgər ki, cümlənin mübtədasısız gerund və ya da gerund tərkibi ilə ifadə olunubsa, xəbər təcrid olur. İz təcxbərdir. Yəni burada da problem yoxdur, bu da düzdür. Sonra keçirik növbəti sualımıza, 9-cu sualda. Nə verib də bizə? At 5 o'clock istidir. Yes Dünən saat 5-də keçmiş davam edici zaman, yəni past continuous zaman zərfidir. Past continuous axtarıqsa, C variantını çıxıram. Haddan past perfectdir. Present continuousdə D getdi. Present continuousdə E getdi. She ilə were yox, was işlənər. Yəni cavabımız olmuş olur A variantı. She was doing homework at 5 o'clock istidir. Yes Dünən saat 5-də o ev tapşırığını edirdi. 10-cu sualımıza baxırıq indi. Düzgün modal felin olduğu cümləni istəyir bizdən. Yadda saxlayın uşaqlar, "nədin", "sual inkarı dudazla düzəlibsə modal fel deyil, əsas feldir o". Yəni 2 iki səftd, 2-ni çıxırıq. 2-ni çıxırıqsa variantlardan A, B, C getdi. Daha sonra baxırıq, had ilə tun arasına söz daxil olmaz demişik. Modal fel sı həd ilə tun arasına söz daxil olmaz. Onca görə 3-ü də sıxırıq. Üstdə səhvdir. Üstdə sıxırıqsa cavab olur 1.4. 1-də need modal feldi, öz-özün inkarı düzəlib. 2-də də have to modal feldi. Sonuncu də dudazla düzəlibdi. Sonra növbəti sualımızda 11-ci sualımızda bizdən uncountable sayılmayan isimlər istəyir. A variantda taiga, pələng sözü sayılır. B variantı qalsın. C variantda pinox sözü sayılır. D-də Gate darvaza sözü sayılır. Y variantda patient xəstə, storm tufan, bunlar saylan isimdir. Cavabımız B variant oldu. Rudness çobuddu, powder toz, chalk da başır manipul, bunlar saylan isimlər arasında idi. Növbəti sualımız, yəni 12-ci sualımızda nə istir bizdən? People e, insandır e, e, və help gəldim. Əsas fel gəlibdi. Özündən əvvəl insan, özündən sonra əsas fel tələb edən hudu. Huzda hər iki ikidən isim olmalıdı mütləq. Huzdan sonra isim gəlməldi, huzdan əvvəl isim gəlməldi. Ə bizdən əvvəl cansız ya da heyvan gəlməlidir. Humdan sonra mübtəda plus xəbər gəlməlidir. Votdan da əvvəl isim işlənmir. Vot isimlə işlənmir. Cavabımız oldu C variant. Burada belə bir sual verərsiz. Deyərsiz ki, bəlkə hep burada isimcimi işləntdi. İsimcim işlənsəydi uşaqlar özündən sonra niyə article gətirim ki bir də? Yəni bu feldir ki, tamamlığı da var cümlənin. Növbəti 13-cü sualımızda Libert azadlıq sözünün sinonimini istəyir. Təbii ki, freedom azadlıq olacaq bura. Crime cinayət de olmaz. Moral əlaqəsi yoxdur. Right, law ya da bunların heç birinin əlaqəsi necə olsun ki? Qayda-qanunun, nə bilim, haqlər, hüquqlar dəyərlik. Yəni bunların əlaqəsi otdur. Bir dənə freedom azadlıq sözü olduğuna görə C variantı. Növbəti 14-cü sualımızda. I don't know how to solve this situation. Deyil, bu vəziyyəti necə həll edərəm bilmirəm. Cümlə inkar cümləsi don't vardır. İnkar cümləsinin qısa cavabında to işlənmir. Bir cümldə iki inkar olması necə don't deyəmirəm. Qısa cavab ez ilə başlamaz. Uh, don't verb isə do's lazımdır. Did verib deyə bəs həftə digər variant düzdür. Necə yaz? My friend Sonra növbəti sualımız 15-ci sualda isə cümlə quracağıq. Okay, while, uh, while yoxdur burada. Hə, var, while uh, driving. Ya da məsələn, carefully-dan başlayıbdı. Nə deyə bilmərəm, bilərəm indi mən baxaq görə hələ <coughs> düz olur. While driving, we uh, while driving a car, we have to be very careful be olmalıdır. 1 7, sonra 2, sonra 6. 6 gəlməz, 3 gəlməli idi. Yaxşı 3-lə başlasaq 3 4 6 5 sonra 2 olmaz. 1 7 2 olmalıdır. Sıralama belə olmalı idi. İndi baxaq görək 1 7 2-də də E variantına baxaq görək 3-lə başlayıb. Da. We have to be very careful while driving a car. Maşın sürərkən biz ehtiyatlı çox ehtiyatlı olmalıyıq. Cavab E variantı olur. Okay. Sonra növbəti sualımıza baxaq. 16-cı sualda a good job job iş sözü job o patineti hələ sayılan tək cəmdir qarşısında n artiklı olmalıdır? Yəni a-nı, b-nı çıxırıq. İkinci tərəfdə west part e, nədir bu? Cəhətdadların qarşısına d artiklı işlədirik. Onda c-ni və d-ni də atıram. E variantı düz qalmış olur. Next week zaman bildirir gələn həftə. Ona görə boşluq olurdu. Next last sözlərindən sonra zaman bildirən söz gələndə biz boşluq işlədirdik. Növbəti sualımıza baxırıq indi ə buna baxdıq da dörd olsun. 17-ci suala baxırıq. Interrogative, yəni nə istir bizdən? Sual cümləsini istəyir, düzgün sual cümləsini. Uşaqlar, sual cümləsində mütləq köməkçi fel mübtəda əsas fel qaydası gözənilməlidir. Məsələn, bax burada köməkçi fel olmalıdır hər maçıdan sonra. Are these shoes? olmalı idi. Ona görə yenini çıxırıq. Şu zəmdədir. Vozla işlənməz. B-ni ona görə çıxırıq. A variantında were these shoes. Were shoesdan these shoesdan əvvəldə olmalı idi. Ona görə səhvdir. Cost word isə to be informası olmur. Cost felini məqsuda işlənmir. Dudaz olmalı idi cost olanda. Cavab o C variantı. How much are these shoes? Bu ayaqqablar neçeyədir? Sonra 18-ci sualımıza baxırıq. Cross təsirsiz məsəl verir. İkinci ya da birinci qrup feil axtarmalıyıq. So ikinci qrupdur, watch ikinci qrupdur, told, ask bunlar üçüncü qrupda olmaz. 1, 3 cavab olur C. 19-da exclamation nida cümləni istəyir. Okay. Deməli, 2-də is xəbər mübtədan əvvələ keçibsə nida cümləsi səhv deməkdir. What-la başlayan nida cümləsində what-dan sonra sifət plus isim gəlməlidir və həm də ismin qarşısında the artiklı işlənməməlidir. Ona görə y yes, səhvdir. What amazing film olmalı. Çünki film sözü saylan təkdəmdir, artikl yoxdur, d-səfdir. How amazing film it is deyənmirəm, çünki how isimlə işlənmir uşaqlar, c-ndə çıxır. What an amazing film it is tamamilə düzdür. Bu necə də möhtəşəm, maraqlı bir filmdir. 20-ci sualımıza baxırıq. Wait ya for-nun işlənir ya da boşluqla işlənir. Özündən sonra isim ya da əvəzlik gəlsə for, fel gəlsə to işlənir. İndi burada a classmate bizim sinif yoldaşımız, isim olduğu üçün for veririk. 21-ci sualda məsula çevirəcəyik. Məlumdur məsul mübtədası eyni olmaz. Yəni a ilə başlamayacaq cümlələr. A-nı B-nə çıxıram. T-ci qeyrəmin zamanında amizar participle lazımdır. C-də voz verib deyə çıxıram. Məs e, deməli nədir bu? Fənn adları, fənn adları sayılmır, təkdə olurlar həmişə. Yəni ar yox, iz olur. Cavabımız D variantı. Yəni, Məsə is taught at school. At school məktəbdə öyrədilir və sonuncu sualımıza baxırıq. Ask felə a, deməli bu complex sentence bölməsidir. Bağlayıcından sonra köməkçi fel, modal fel, əsas fel gəlməz. V-dən sonra voz gəlir, f-dən sonra voz gəlir. Köməkçi fellər cəhvəb deyə götürmürük. 1-nə içdə isə mübtəda, mübtəda + xəbər. Yəni hər şey elindədir. Cavab o 1 2, bu da B variantı olmuş olur. videomuz bu qədərdir. Bəyəndisə like etməyi, kanala abunə olmağı, şərhlər bölməsində öz fikirlərinizi bildirməyi unutmayın.